İrəvanın mərkəzində qanunlu oğrular arasında dava düşüb. RTB xəbər verir ki, insident noyabrın 17-sində yaşansa da, ictimaiyyətə yeni açıqlanıb. Qeyd olunub ki, kriminal aləmdə Vital Tibliski kimi tanınan şəxs və onu müşahidə edənlər Arsen Yerevanski adlı başqa bir qanunlu oğru, habelə onun sürücüsü ilə əlbəyaxa olub. Onlar bir-birinə bədən xəsarətləri yetirib. Polis Vital Tibliskini noyabrın 22-sində tutub. Bir gün sonra isə digərləri də saxlanılıb. Onların üzərindən psixotrop maddə və 2 ədəd tapanca götürülüb.